Prezident İlham Əliyev Azərbaycanı bütün dünya üçün vacib və önəmli ölkə müstəvisinə çıxarıb. Dünya İlham Əliyevə növbəti dəfə böyük etimad göstərir. Bugünkü proqramda daha nələri görəcəksiniz? Çinin bir kəmər bir yol layihəsi Prezident İlham Əliyevin dəstəyi Azərbaycanı qlobal layihələrin tam mərkəzinə çevirir. Azərbaycan-Çin şirkətləri arasında imzalanan müqavilələr yaxın illərdə ölkəmizə çox böyük gəlirlər gətirəcək. Bu bizim siyasətimizdir. Siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Prezidentlə xalq arasında sarsılmaz birlik. Biz sizin arxanızda böyük bir qüvvə kimi dayanmağa hazırız. Paytaxtın bütün qəsəbələrində daxili yollar təmir ediləcək, insanlar üçün rahat şərait yaradılacaq. Cənub qaz dəhlizindən əldə edilən gəlirlər də vətəndaşların sosial rifahı üçün yönəldiləcək. Problemli kreditlərin həlli istiqamətində bütün dünyaya nümunə ola biləcək proses başladı. Vətəndaşlara kompensasiyalar ödənilir. Allah razı olsun. Bu cənab prezidentimizdən ki, millətə bu sayğını göstərir, bu hörmət edir. Həqiqətə böyük işdir. Prezidentdən Böyük Vətən Müharibəsi veteranlarına yüksək dəyər, hər birinə 1000 manat yardım veriləcək. Mən dövlətimdən fəxr edirəm, Azərbaycan torpağından fəxr edirəm, prezidentim İlhamla fəxr edirəm. Çətin şəraitdə yaşayan məcburi köçkünlər yaxın zamanlarda yeni və müasir şəraitli evlərlə təmin olunacaq. İçəri şəhərin qorunması Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın diqqət mərkəzindədir. Azərbaycanı xarici ölkələrdə layiqincə təmsil edən gənc sənətçilər. Soruşurlar ki, məndən siz hardansınız? Mən deyirəm ki, Azərbaycandan, Bakıdan. Artıq deyirlər, vau! Milli sərvətimiz olan xalçaçılıq sənətinə dövlət qayğısı. Xalçaçılıq sənətində Azərbaycanla heç bir rəqib olan ölkə ola bilməz. Azərbaycanla Çin arasında əməkdaşlıq bütün istiqamətlərdə durmadan inkişaf edir. Ölkəmiz Avrasiyada Çinin əsas tərəfdaşlarından biridir. Prezident İlham Əliyev Çinin bir kəmər bir yol layihəsinə böyük əhəmiyyət verir və Azərbaycan bu layihəni dəstəkləyən ilk ölkələrdəndir. Çin tərəfi dövlət başçımızın bu siyasətini yüksək qiymətləndirir. Prezident İlham Əliyevin bir kəmər bir yol beynəlxalq forumuna dəvət edilməsi, Çin rəhbərləri ilə görüşlər Azərbaycana olan hörmətin və dostluğun nümunəsidir. Təsadüfi deyil ki, dünyanın ən güclü dövlətlərindən olan Çinin lideri Azərbaycan prezidentini öz dostu adlandırır, onun dəstəyini yüksək qiymətləndirir və daha uğurlu gələcəyə birgə imza atılacağını bəyan edir. Bu, İlham Əliyevə qlobal miqyasda növbəti böyük etimaddır. Çin rəsmiləri ölkələrimiz arasında siyasi, iqtisadi, nəqliyyat, humanitar və digər sahələrdə əməkdaşlığı daha da inkişaf etdirməkdə maraqlıdırlar. İkitərəfli görüşlər zamanı da ticarət dövriyyəsinin artırılması, beynəlxalq təşkilatlarda qarşılıqlı dəstək, investisiya qoyuluşu və digər məsələlər müzakirə olunub. Görünən odur ki, Prezident İlham Əliyevin Pekinə səfəri Azərbaycanla Çin arasında əməkdaşlığın inkişafına ciddi təkan verəcək. Beynəlxalq layihələrə qoşulmaq ölkəmiz üçün təkcə gəlir vasitəsi deyil, həm də dövlətimizi inkişaf etdirən, gücləndirən, regionda təhlükəsizliyi qoruyub saxlayan vacib siyasi amildir. Chinese President Initiative One Belt One Road will connect Asia, Europe and İlk dəfə 2013-cü ildə Çin prezidenti Xi Jinping tərəfindən elan edilən bir kəmər, bir yol layihəsi dünya əhalisinin yarısından çoxunun yaşadığı Asiya, Avropa və Şimal-Şərqi Afrika ölkələrində sosial və iqtisadi strukturun təkmilləşdirilməsi üçün mühüm potensiala malik olan son dərəcədə iddialı və geniş miqyaslı bir təşəbbüsdür. Qarşılıqlı faydalı təşəbbüsdən dünya əhalisinin bu bölgələrdə yaşayan 50%-dən çoxu faydalanacaq və dünyada siyasi sabitlik, sülhə tövbə verəcək. Regionun lider ölkəsi kimi Azərbaycan bu layihədə çox vacib rol oynayır. Azərbaycan coğrafi olaraq şərq, qərb və şimal-cənub nəqliyyat dəhlizlərinin üzərində yerləşir və onun ərazisindən tarixən İpək yolu karvanları keçib. Aydındır ki, İpək yolu ilə bağlı təşəbbüslərdə Azərbaycan kənarda qalmayıb və burada ölkənin tranzit potensialı və təbii sərvətlərindən istifadə olunacaq. Azərbaycan öz coğrafi mövqeyinin imkanlarından istifadə
istifadə etməklə infrastruktur və nəqliyyat sektoruna investisiyalar yatıraraq Avropa və Asiyanı birləşdirən beynəlxalq nəqliyyat mərkəzlərindən birinə çevrilib. Azərbaycanda müasir infrastrukturun yaradılması ölkə üçün əsas məqsədlərdən biridir. Azərbaycan əsas yollar, avtomagistrallar və hava limanlarının tikilməsi üçün sərmayələr yatırır. Which connects Europe and Asia. Azərbaycan Cənubi Qafqaz regionunda Çinin həm də əsas ticarət tərəfdaşıdır. Çinin region ölkələri ilə ticarətində ölkəmizin payı 50%-ə yaxındır. Yaxın illərdə bu faizin daha da artacağı gözlənilir. Çünki beynəlxalq forum çərçivəsində Azərbaycan və Çin şirkətləri arasında ümumi dəyəri 821 milyon dollar olan müxtəlif istiqamətlər üzrə sənədlər imzalanıb. Birinci növbədə Azərbaycan Cənubi Qafqaz regionunda artıq həm nəqliyyat logistika üzrə, həm turizm üzrə, həm digər sahələr üzrə artıq öz yerini müəyyənləşdirib. Və təbii ki, həmin bu layihənin həyata keçirilməsində Azərbaycan şübhəsiz ki, çox aktiv rol oynayacaq. Azərbaycanda yeni iş yerlərinin açılması, ümumiyyətlə sənaye istehsalında restrukturizasiyası daha çevik formada həyata keçirilməsi baş verəcək. Yəni, ikinci tərəfdən də burada təbii ki, logistik və nəqliyyat məsələləri var. Azərbaycan təbii ki, bu sahədə həm investisiya qoyulmasında, həm də Çinin bir neçə şirkətlərlə də deməli, əməkdaşlıq apara biləcək. China Poly şirkəti, kimlə ki, onun prezidenti ilə bizim cənab prezident görüş keçilib. Bugün həmin bu şirkət 500 şirkətin arasında, yəni dünya reytinginə görə 457-ci yerdədir. Onun 2014-cü ildə illik gəliri 26 milyard dollar. Olmuşdu. Yəni, həmin bu şirkətin Azərbaycana gəlməsi və belə deyək, investisiya qovulması və istehsal nöqtələrinin yaradılması elə o deməkdir ki, Azərbaycan artıq belə deyək də, ənənəvi məhsullarla yox, yeni bir məhsullarla dünya bazarında iştirak edə bilər. Government of Azerbaijan Silk Road not Şərq, Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri Azərbaycan ərazisindən keçir və Azərbaycan bu nəqliyyat dəhlizlərinin hər ikisində fəal iştirak edir. Bu istiqamətdə bir sıra təşəbbüslər də var. Azərbaycan hökuməti tərəfindən İpək yolu yalnız tranzit üçün deyil, eləcə də iqtisadiyyatın qeyri-neft sektorunun inkişafına töhfə verən bir layihədir. Ölkənin mövcud coğrafi üstünlüklərdən faydalanması iqtisadi sabitlik, davamlı inkişaf və xalqın rifahını təmin edəcək. And economic stability, sustainable development and of course prosperity to its people. Çin Xalq Respublikasının kütləvi informasiya vasitələri Azərbaycan prezidenti İlham Əliyevin Pekin səfərinə və keçirdiyi görüşlərə geniş yer ayırıb. Dünyanın ən nüfuzlu informasiya agentliklərindən olan Sinxua gündəlik rəsmi qəzetlər, 1 milyard tamaşaçı auditoriyası olan Çin mərkəzi televiziyası, 50-dən çox dildə yayımlanan Çin Milli Radiosu Prezident İlham Əliyevin görüşlərini diqqətdə saxlayıb, reportajlar hazırlayıblar. Çin mətbuatı iki ölkə arasında münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini, əməkdaşlıq üçün yeni və geniş imkanlar yarandığını önə çəkib. Yeri gəlmişkən, Çinin mərkəzi televiziyası Azərbaycanın tarixi və müasirliyi, adət-ənənələri, mətbəxi, təbiəti, yaradılan infrastruktur layihələri və turizmin inkişafından bəhs edən sənədli film yayımlayıb. Bir neçə bölümdən ibarət olan sənədli film Çin və İngilis dillərində hazırlanıb. Yuanvangca İdaiyilu 40组, 继续行走阿塞拜疆。 阿塞拜疆是外高加索地区最早与中国建立直航航线的国家。 Ötən həftə Bir Kəmər, Bir Yol beynəlxalq forumu çərçivəsində Çinə səfər edən Rusiya prezidenti Vladimir Putinlə Azərbaycan prezidenti İlham Əliyev arasında görüş olub. Rusiya prezidenti münasibətlərin inkişafından məmnun olduğunu bildirib. Vladimir Putin vurğulayıb ki, ticari-iqtisadi sahədə xüsusi qarşılıqlı fəaliyyət mexanizmi yaradılıb. Prezident İlham Əliyev isə qeyd edib ki, ölkələrimiz arasında nəqliyyat, logistika, energetika, kənd təsərrüfatı, humanitar əməkdaşlıq sahələrində də yaxşı nəticələr var. Dövlət başçımız bu görüşün dostluğa, mehriban qonşuluğa, qarşılıqlı dəstəyə və hörmətə daha da təkan verəcəyini deyib. Prezident İlham Əliyevin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Biz bunu hər addımda hiss edirik. Prezidentimiz var gücü ilə çalışır ki, ölkəmiz
daha da inkişaf etsin, yeni quruculuq, abadlıq işləri aparılsın. Məsələn, son illərdə Azərbaycanın hər yerində müasir yol infrastrukturu yaradılır. Ötən həftə dövlət başçımızın açılışını etdiyi Mərdəkan qala yolu da görülən bu işlərin davamıdır. Yol mədəniyyət inkişafdır. Odur ki, hətta heç vaxt yolu olmayan dağ kəndlərində də müasir yollar çəkilib. Bu yollar ilk növbədə insanlara xidmət göstərir. Eyni zamanda biznes imkanları genişlənir. Kənd təsərrüfatı, fermer sahələri inkişaf edir. Prezidentimizin hədəfi yol infrastrukturunu bundan sonra da inkişaf etdirməkdir. Qəsəbələr arası yollar diqqət mərkəzindədir və qəsəbə daxili yollar. Göstəriş verilib ki, Bakı qəsəbələrində yol infrastrukturuna çox ciddi fikir verilsin və demək olar ki, indi bu proses geniş vüsət alır. Əminəm ki, bütün qəsəbələrdə daxili yollar bərpa olunacaq və insanlara rahatlıq verəcək. Ölkəmiz inkişafın yeni mərhələsindədir. Prezident İlham Əliyev büdcə gəlirlərinin təxminən yarısını birbaşa insanların yaxşı yaşaması üçün yönəldir. Yaxınlarda işə düşəcək Cənub Qaz Dəhlizi büdcəmizə əlavə gəlirlər gətirəcək. Şübhəsiz ki, bu gəlirlər də vətəndaşların sosial müdafiəsi üçün sərf ediləcək. Baxın, Prezidentimiz vətəndaşları narahat edən problemləri şəxsən öyrənmək və elə yerindəcə həll etmək üçün daim insanlarla görüşür, onları özü dinləyir. İlham Əliyevin siyasəti bundan ibarətdir. Həmişə biz sizin arxanızda böyük bir qüvvə kimi dayanmağa hazırıq. Çox sağ ol, təşəkkür edirəm. Mən çalışıram və bundan sonra da çalışacağım ki, doğma xalqıma layiqəldə xidmət edeyim. Ölkə qarşısında duran bütün problemlər öz həllini tapmalıdır. Və son illər ərzində görülmüş işlər göz qabağındadır. Azərbaycan müasirləşir, yeniləşir, çox böyük quruculuq, abadlıq işləri aparılır. Hər bir yerdə, hər bir bölgədə və hər bir sahədə. Neft-qaz sahəsində apardığımız siyasət öz bəhrəsini verir. Yaxın gələcəkdə Cənub Qaz Dəhlizi işə düşəcək, bu əlavə gəlir gətirəcək. Gəlir də gedəcək vətəndaşların rifah halının yaxşılaşmasına. 800 min insan kifayət qədər böyük saydır. Prezident İlham Əliyevin inqilabi islahatları nəticəsində 800 min nəfərdən çox vətəndaşımızın kredit problemi həll edilib. Dövlət başçımızın bu qərarı dünyaya nümunə ola biləcək bir addımdır. Eyni zamanda xalqa xidmətin ən yüksək nümunəsidir. İlham Əliyev bütün addımları ilə sübut edir ki, onu yalnız xalqın rifaha düşündürür və əldə edilən gəlirlər vətəndaşların mənafiələri üçün yönəldilməlidir. Bir məqamı xüsusi vurğulayaq. Prezidentin fərmanı ilə nəinki vətəndaşın banklara olan kredit borcları silinib. Hətta devalvasiya nəticəsində ziyana düşmüş insanların banklara artıq ödədiyi pullar da dövlət hesabına geri qaytarılır. Bax, bütün bunlara görə biz əminliklə deyirik. Azərbaycan problemli kreditlərin həllində indiyədək heç bir yerdə görünməmiş ilkə imza atıb. 1500 manat götürəcəyim, mən artıq verdiyimə görə. Bir Unibanka götürmüşdüm, bir də Bankobankadan. İndi gəlmişəm, deyirlər ki, verirlər. Sağ olsun prezidentimiz, indi köməkli edir. Keçən ayın 25-i məktub gəldi ki, belə-belə sizə əlavə pulumuz veriləcək. Yəni, artıq ödənmə pulları. Yenə sağ olsun, yenə də bu da bir böyük bir şeydir. Yəni prezidentimizə də sağ olsun, yəni bu işləri təşəkkür edib, sağ olsunlar. 10 il bundan qabaq müraciət etmişdim bura, biraz ehtiyac var idi. Götürmüşdüm, dünə SMS gəldi, gəlin, zəng də gəlmişdi. Gəlin, öz belə-belə müraciət etməyə gəldim. 426 manat var idi. Sağ olsunlar, Allah razı olsun. Bu cənab prezidentimizdən ki, millətə bu sağını göstərir, bu hörmət edir. Həqiqətə böyük işdir. Allah prezidentimizə dəyməsin, Allah Mehriban xanıma dəyməsin, Allah bizim bu xalqımızın arxasında dursun. Allah canını sağ eləsin. Bizim ağlımıza gəlmirdi ki, o özü, öz ürəyindən, içindən gələn şeydi də onu verdi. Artıq ödədiyimiz məbləği geri aldıq. Buna görə mən öz minnətdarlığımı bildirirəm ölkə başçısı prezidentimiz İlham Əliyevə. Çox gözəl bir təklifdir, çox təşəbbüslüdür. Yəni belə artıq bunların ödənilib, bugünkü geri qaytarılmasında çoxunun ehtiyacı var idi ki, bugün o ehtiyaclar qarşılanır. Göründüyü kimi ölkə rəhbərliyi bütün məsələlərdə xalqın, vətəndaşların maraqlarını qoruyur. Biz atılan bütün addımlarda, qəbul edilən bütün qərarlarda bunun şahidi oluruq.
Prezidentin imzaladığı fərman və sərəncamlara əsasən son aylarda elə bir sahə yoxdur ki, maaşlar, sosial müavinətlər və təqaüdlərdə artımlar edilməsin. Bir neçə gün əvvəl Prezidentimiz Böyük Vətən Müharibəsi iştirakçılarının aylıq təqaüdlərini artırmışdı. Ötən həftə isə dövlət başçımız həssas sosial təbəqələrdən olan qocaman veteranları və onların ailələrini yenə sevindirdi. Prezidentin sərəncamı ilə veteranlar 1000 manat məbləğində bir dəfəlik yardım alacaqlar. Faşizm üzərində qələbənin növbəti il dönümü ərəfəsində Prezidentin bu addımı veteranlar üçün böyük maddi qayğı və ən əsası mənəvi dəstəkdir. Həmişə qayğı keçdi eləyirlər mənə dövlət tərəfindən. Çox razıyam. Bakımız cənnətə dönüb. Bakı bizim cavanlığımız vaxtında belə deyirdi axı Bakı. Balaca bir şəhər idi, Xudmani. İndi maşallah heç bir xarici ölkələrdən geri qalmır. İstəyir tikilişində, istəyir dolanışığında, həbsindən artıqdır ki, əsrik dövür. Mən dövlətimdən fəxr edirəm, Azərbaycan torpağımdan fəxr edirəm, prezidentim İlhamla fəxr edirəm, Mehriban xanımla da fəxr edirəm ki, o bizim fəxrimizdir, o bizim gözümüzün işığıdır, o xanımlar xanımıdır. Həmişə uşaqların, çocuqların, xəstələrin arasındadır. Mehriban xanım, İlham, prezidentimiz, çox qayğı göstərirlər. İndi qadınlardan bir dənə demək olar ki, mən qalmışam. Və yaşlı adamlar, mən gələn il mənim 100 yaşım olacaq. Vaxtında pensiyanı alıram. Ondan sonra dövlət mənə köməkli uğur eləyir. Hər ildə pul da verir bizə. Prezident təqayüçü də verirlər. Çox sağ olsun. Olduqca mənə Azərbaycan dövlətimə çox sağ olsun deyirəm. 100 dəfələrlə çox sağ olsun. Prezident İlham Əliyevin diqqətində olan ən vacib məsələ məcburi köçkünlərin və qaçqınların yaşayış şəraitini yaxşılaşdırmaqdır. Dövlətimiz bu kateqoriyadan olan insanların bütün problemlərini daim diqqətdə saxlayır. Bu siyasətin davamı olaraq ötən həftə 1-ci vitse-prezident Mehriban Əliyeva Tibb Universitetinin 4 saylı yataqxanasında çətin şəraitdə yaşayan məcburi köçkün ailələrinə baş çəkib. Mehriban Əliyeva sakinlərlə səmimi söhbət edib, onların problemləri ilə maraqlanıb. Birinci vitse-prezident çətin şəraitdə yaşayan məcburi köçkünlərin tezliklə yeni inşa edilən müasir evlərlə təmin olunacağını bildirib. Budur, dövlətimiz hər zaman öz vətəndaşının yanındadır. Dövlət istəyir ki, Azərbaycan vətəndaşları yaxşı yaşasın. Bilirəm ki, çətin vəziyyətdə yaşayırsınız, yararsız binalarda. İnanın mənə, tapşırığımla yeni yol xəritəsi hazırlanır. Bir-bir bütün yataqxanalarda, bütün pansionatlarda həm Nazirliyin, həm Heydər Əliyev Fondunun əməkdaşları, həm Regionların İnkişafı Fondunun əməkdaşları gəzəcəklər, araşdıracaqlar, insanlarla görüşəcəklər, bütün problemləri öyrənəcək. Lazımdırsa özüm də bütün pansionatları özüm edəcəm. Prezidentin diqqətində ən vacib məsələ məcburi köçkünlərin və qaçqınların yaşayış şəraitini yaxşılaşdırmaq. Çox sağ olun. Mən sizi gəlmişəm ki, sizin yaşayış problemi həll edilsin. Çox qısa bir zamanda normal yaşayış şəraiti təmin olsun. Bilirsiniz, həm Azərbaycan dövləti, həm prezident, həm şəxsən mənim borcumdur. Mən bütün bu problemləri gündəlik fəaliyyətimdə məhz bununla məşğul oluram. Mən həmişə demişəm, Mehriban xanımın izi olan yerdə heç bir ütür olur. Çox sağ olun. Sizin güzəliniz, siz də bilin ki, sizin sözləriniz, sizin dəstəyiniz, sizin məhəbbətiniz mənim üçün ən əsas güc mənbəyidir. Mən bunu görəndə daha da çox işləməyə hazıram və mənim vəzifəm olur. Mən sizi hər zaman sizin yanınızdayım. Dövlətin diqqət və qayğısını hər zaman hiss etdiklərini bildirən məcburi köçkün ailələri bunu yüksək qiymətləndirirlər. Onlar Ali Baş Komandan İlham Əliyevin torpaqlarımızı düşməndən azad edəcəyinə inanırlar. Onlar əmindirlər ki, tezliklə doğma yurt yuvalarına qayıdacaqlar. Çox yaxşı danışdı bizimlə. Çox iraftarlıq elədi. Hər yerə də baxdı, gəldi, gördü. Çox ürəyimizdən oldu. Nə dedi, eşitdi. Burada yaşayan, məskunlaşan məcburi köçkünlərin hamısını bir-bir dinlədi. Problem olan yoldaşların bir ayrıca fərdi hamısını dinlədi. Köməkçilərə göstəriş verdi. İndi hamısına zəng olunub, hamının problemlərinin həll olması istiqamətində dövlətimizin, hökumətimizin qayğısını hiss elədim. Ona görə də elə öz adımızdan, ailəmiz adına, burada məskunlaşan yoldaşların adına, məcburi köçkünlər adına ona təşəkkürümüzü bildirdik, minnətdarlığımızı bildirdik ki,
hökumətimiz qayğı göstərir bizə. İnanıram ki, Cərəb prezidentin səyi ilə, dəstəyi ilə biz öz torpaqlarımızı inşallah alacağıq. Sülh yolu ilə, lazım olsa lap hərbi yolu ilə də buradakı yoldaşlar müvəqqəti hamısı özünü hiss eləyir. Burada məskunlaşdığımıza baxma, bizim üzümüz torpağımıza tərəfdir. Öz torpağımıza tərəf inşallah torpaqlarımız qayıdacaq. Yenə torpaqlarımızda biz qayıdıb məskunlaşıb öz həyatımızı davam elətdirəcəyik. Buna biz inanırıq, ümidimiz də var. Çox sağ olsun ki, millətimizə belə qayğı göstərirlər. Çox sağ olsun. Çox gözəl qarşıladı milləti. Çox bağrına bastı millətimizi. Mehriban xanım Əliyeva Qaradağ rayonunda məcburi köçkünlər üçün salınan Qobu Park yaşayış kompleksində də olub. Sakinlərlə görüşüb, səmimi söhbət edib və onların problemlərini dinləyib. Burada bir məqamı vurğulamaq lazımdır. Bu kompleksdə məcburi köçkünlərin rahat yaşaması üçün çox müasir şərait yaradılıb. Lakin dövlətimiz bununla kifayətlənmir. İnsanları narahat edən digər problemlərin həlli üçün də nə lazımdırsa edilir. Odur ki, məcburi köçkünlər də ölkə rəhbərliyinin bu həssas diqqətindən məmnundurlar. Sizin hansısa problemləriniz var, xahişləriniz var. Mən hər zaman köməklə hazıram. Hər zaman sizin yanınızda. Hər şey yaxşıdır. Çox gözəl şəraiti, havası, çox gözəl. Hər şey. Hədiyyələriniz üçün də çox sağ olun. Hər şey yaxşıdır. Hər şey yaxşıdır. Allah sizə can sağlığı versin. İki balaca gözəl bala kimin uşaqlar? İki balaca sizin çox gözəl oğlanlar. Amma mənə indi söylədilər ki, bağça çalışma, eləmi? Bağça fəaliyyət göstərmir. Onu da mən göstəriş verəcəm ki, çox yaxın zamanda fəaliyyət də başlasın. Çünki bu da vacibdir. Siz işləyirsiniz yəqin uşaqların bağçada olmağı. Ona görə çox şadam. Sizləri çox görməyə çox şadam. Heç bir problemimiz yox. Çox, çox gözəl şəraiti var. Azərbaycan memarlığının və mədəniyyətinin nadir incisi sayılan İçəri şəhərin qorunması hər zaman dövlətin diqqət mərkəzində olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva milli sərvətimiz olan İçəri şəhərin qədimliyinin qorunmasına daim diqqət və qayğı ilə yanaşıblar. Bunun nəticəsidir ki, ötən həftə birinci vitse-prezident Mehriban Əliyeva İçəri şəhərə baş çəkib, görülən işlərlə yerindəcə tanış olub, aparılan bərpa və yenidən qurma işləri ilə maraqlanıb. Mehriban Əliyeva İçəri şəhərdə işlərin yüksək səviyyədə həyata keçirilməsi ilə bağlı tapşırıq və tövsiyələrini verib. Prezidentin göstərişi ilə İçəri şəhərdə bir çox işlər aparıldı. Bərpa işləri, yenidən qurma işləri, yenə də sakinləri, sahibkarların mərallarını nəzərə alaraq İçəri şəhərin hər binasına, hər bir daşına dövlət tərəfindən böyük diqqətlə yaraşılır. Təbii ki, qala duvarının heç bir daşına da ziyan vurmaq olmaz və heç zaman vurulmayacaq. Yalnız və yalnız xoş niyyət, mərhəmət, sevgi, vətənimizə, hər bir vətənimizin mədəni abidəsinə, tarixinə, dininə və insanlarımız bunu çox gözəl bilir, çox gözəl hiss edir. Ona görə mən bu gün şəxsən bura gəldim. Bir də əmin olmaq ki, yeni heç bir inşaat yoxdur. Buradakı olan tarixi və mədəni abidələrə heç bir təhlükə yoxdur. Əksinə onların qorunmasına yönəlik bütün bu addımlar. Dövlətin İçəri şəhərə göstərdiyi bu həssas diqqət burada yaşayan sakinlərin də böyük rəğbətinə səbəb olub. İçəri şəhərlilər göstərilən bu qayğıya və qədim memarlıq abidələrimizin qorunmasında xidmətlərinə görə ölkə rəhbərliyinə minnətdardırlar. İçəri şəhər qoruğu, tarixi qoruğu qorumağı cənab prezidentin daimi nəzarət altındadır. Mən ona görə onun qarşısında baş əyirəm, minnətdarlığımı bildirirəm. Mənim yadıma gəlmir bilərsə təmizliyi olsun. Belə səliqəli olsun, belə rahat çərçivədə gezməli olsun, şükür Allah. İndi mən bu köpələrimi rahat məhliyə buraxıram. Onu biləm ki, hər yanda qorunur, hər yanda kamera var. İçəri şəhərdə heç kəs heç nəyi icazəsiz heç nə edə bilməz. Çox minnətdarım Mehriban xanıma da, hörmətli prezidentimizə də ki, İçəri şəhəri beləcə qoruyurlar. Mən 26 ildir burada yaşayıram və bu qaldığım yerlə çox fəxr edirəm. Ki, şəhərim bu qədər gözəldir. Belə çox şey demək olar sözün açıqı, amma ki,
söz tapa bilmirəm ki, o gözəllikdən başqa heç nə bilmirəm. Çox fəxr eləyirik ki, həqiqətən də abadlaşdırıblar İçəri şəhəri, çox gözəl eləyiblər. Valla, mən sakin kimi heç bir narazıçılığım yoxdur, nə qoruqdur. Allah bizim prezidentimizin canını sağ eləsin, Mehriban xanımın da canını sağ eləsin ki, həqiqətən də belə köməkliyi göstərir İçəri şəhəri. Azərbaycanda istedadlı gənc sənətçilər çoxdur. Bunlardan biri də gənc müğənni Xəyyam Nisanovdur. O, Azərbaycan musiqisini xarici ölkələrdə layiqincə təmsil edir, paytaxtımız, milli mətbəximiz adət-ənənələrimizin təbliğatını aparır. Müğənni deyir ki, dövlətin mədəniyyət və incəsənətimizə önəm verməsi, bu sahəyə böyük diqqət və qayğı göstərməsi sənət adamlarını bu işə daha da ruhlandırır. Mənim üzərimə belə bir çox xoş bir yük düşüb ki, mən bu musiqimizi digər ölkələrdə təmsil edə bilirəm. Nəinki musiqimizi, mən deyərdim ki, hətta adət-ənənələrimizi. Çünki bizim adətlərimiz çox gözəldir. Moskvada olanda ya Rusiyanın bir şəhərində olanda, olsun ki, xaricdə olanda, Almaniyada olanda, Fransada. Sadəcə soruşurlar ki, məndən siz hardansız? Mən deyirəm ki, Azərbaycandan, Bakıdan. Artıq deyirlər, vav, yəni biz bu şəhəri bilirik, biz bu şəhərdə olmuşuq, biz bu diqqəti görmüşük. Və bu çox sevindirici bir haldır, həm mənim üçün, həm bizim vətənimiz üçün ki, artıq xaricilər də bizim adətlərimizi bilir, bizim diqqətimizi bilirlər onlara qarşı. Məhəbbətin qəlbimdə bəslərəm igidlərin qəhrəman, səslərəm hər bir yanın Gülüstan, istərəm görüm səni vətən, ey görüm səni vətən. Çox xoşbəxtəm ki, mən Azərbaycan kimi ölkədə, Bakı şəhərində doğulduğum üçün. Çünki burada göstərən qayğı, burada göstərən qiymət incə sənətə, musiqiyə, bizim mədəniyyətimizə. Demək olar ki, çox nadir bir ölkələrdə var. Mən belə deyərdim. Bizim ölkə başçımız və bizim birinci vitse-prezidentimiz Mehriban xanıma təşəkkürümüzü bildirək ki, bizə bu qayğını, bu diqqəti yetirirlər və həmişə biz də çalışacağıq ki, bizim mədəniyyətimizi qoruyaq, saxlayaq və gənc nəsilə ötürək, layiqincə bizim musiqimizi təmsil edək. Dünyanın hansı bir şəhərində olsaq da o mahnını ifa edəndə həmişə biz fonda monitorlarda Bakının görüntülərini veririk və xaricilər gəlib soruşur ki, bu Bakıdır, bu Azərbaycandır, söyləyir ki, bəli, bu Bakıdır, bu bizim Bakımızdır. Və biz çox sevinirik ki, Bakımız inkişaf olunur, biz qabağa gedirik, çoxlu maraqlı müsabiqələrə qatılırıq. Avrovizyon müsabiqəsi artıq neçə ildir biz qatılmışıq müsabiqəyə və bu çox böyük bir göstəricidir bizim ölkəmiz üçün, bizim mədəniyyətimiz üçün. Xalçaçılıq xalqımızın əsrlər boyu yaşatdığı milli sərvəti, milli sənətidir. Prezident İlham Əliyev bu sahənin inkişafına xüsusi önəm verir. İlk növbədə dövlət başçımızın sərəncamları ilə Bakıda müasir xalça muzeyi inşa edilib, paytaxtda və bölgələrdə xalça fabrikləri tikilib. Bütün bunlar həm xalçaçılıq sənətini yaşadır, eyni zamanda yeni iş yerləri açılır. Xalça istehsalının artması həm də milli sənət nümunələrimizin xarici ölkələrdə satışı və ölkəmizin gəlir əldə etməsi deməkdir. Xalçaçılıq sənətinin inkişafı ilə bağlı çox ciddi iş aparırıq. 20 xalça fabriki artıq fəaliyyətdədir və hər fabrikdə orta hesabla 100-150 iş yeri yaradılır, xüsusilə qadınlar üçün və mən bu fabriklərin böyük əksəriyyətində özüm olmuşam, açılışlarda iştirak eləmişəm və görmüşəm ki, nə qədər buna böyük ehtiyac var və qadınları işlə təmin etmək üçün, bu qədim milli sənətimizi yaşatmaq üçün çox düşünülmüş bir adımıyım. Bütövlükdə isə bizdə 31 xalça fabrikinin tikintisi nəzərdə tutulur və burada hardasa 5000-ə yaxın iş yeri açılacaq. Xalçaçılıq sənəti ilə məşğul olan dövlətlərdə
Azərbaycan qədər xalçıya diqqət verən bir ölkə yoxdur. Ona görə ki, bunlar hamısı cənab prezidentin sayəsində oldu. Cənab prezident xalçaçılığa diqqət göstərməsəydi, bu qədər dövlət vəsaiti xalçaçılıq sahəsində yatırılmasaydı, bugünkü bu nəticələr əldə olmazdı. ...150 nəfərlik iş yerimiz vardı. Biz gələn gəncləri də bu xalçaçılıq sənətinin sirrlərini öyrədirik. Cənab prezidentimizə təşəkkür edirik ki, bizim üçün belə gözəl işıqlı iş yeri açmışdı. Qədim sənətimizdən olan xalçaçılıq sənətini yaşadırıq biz, gələcək nəsillərə ötürmək üçün. Sex açılandan bəri, indi cavan kadrlar gəlib də, gənc qızlar, qadınlar. Öyrətmişik də, indi hal-hazırda var neçəsi işləyir burada. Möhtərəm prezidentimizə böyük minnətdarlığımı, təşəkkürümü bildirirəm ki, belə bir gözəl şərait yaradıb. Ölkə rəhbərliyimizə təşəkkür edirik ki, bizlər üçün, biz xanımlar üçün belə bir iş yeri açıb. Biz də gəlirik, həm sevə-sevə işləyirik, həm də baxıb zövq alırıq. 8 illik məktəbi bitirəndən sonra başlamışam xalçaçılığa, öyrənmişəm, toxumuşam. Hatta 25 ildir bu sənətlə məşğulam. Sağ olsun prezidentimiz bu şəraiti yaratdığına görə heç vaxt belə bir fabrik olmamışdı, yəni bu yerəcə. Xalçaçılıq sənətində Azərbaycanla heç bir rəqib olan ölkə ola bilməz. Buna görə ki, bugün qurduğumuz iş cənab prezidentin tapşırığı və bizim işlədiyimiz iş elədir ki, biz istəyirik ki, dünyada lider olaq. Yəni, xalçamız dünyada liderdir, adı. Muzeylərdə olan xalçalarımız, amma yeni istəsələrimiz xalçalar da dünyada lider olsun. Həm qiymət baxımından, həm gözəllik baxımından, həm ölçü baxımından. İlham Əliyevin atdığı bütün addımlar xalqın prezidentinə olan etimadını daha da artırır. Azərbaycanın İlham Əliyevlə daha möhtəşəm, daha qüdrətli dövlətə çevriləcəyinə heç bir şübhə yoxdur. Bugünlük bu qədər, gələn həftə yenə görüşərik.